YouTube kanalımıza abone olun. Azərbaycanda taksi sürücüsü 8-ci sinif şagirdini zorlamaq istəyib. Bu barədə sosial şəbəkələrdə video yayılıb. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan Oxu Azın sorğusuna cavab olaraq bildirilib ki, Füzuli rayon sakini olan taksi sürücüsünün Beyləqan rayonu ərazisində azyaşlı qıza zorakılıq etmək cəhdi ilə əlaqədar Beyləqan rayon polis şöbəsində Cinayət Məcəlləsinin 152.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.